Hadise şəhərin Girdani kəndində baş verib. Belə ki, kənd sakini 40 yaşlı Hədiyə Hadiyevanın yaşadığı evdə yeməyi qızdırmaq istəyərkən anidən partlayış baş verib, nəticədə ana və onun yanında olan 9 yaşlı oğlu Yusif Hadiyev yanıq xəsarətlər alıblar. Xoşbəxtlikdən hadisə zaman otağın pəncərələri açıq olub və partlayışın miqyası bu səbəbdən nisbətən zəif olub. Xəsarət alan ana və oğlu yaxınları tərəfindən Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. 3-cü dərəcəli yanıq xəsarətlər alan Hədiyə Hadiyeva xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib, 2-ci dərəcəli yanıq xəsarətlər alan Yusif Hadiyev isə ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Elvin Qudratov, İlqar Mustafayev, Dünya TV.